Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Bakara suresinin 255. ayasının hakkında malumat diye bir sual görülmüştür. Bakara suresinin 255. ayasının hakkındaki malumatı geldi işte. Elhamdülillahi vahde. Vessalatu vesselamu ala men la nebiye ba'de. amma baş. Dəyərlim müsəlmanlar, Bəqara surəsinin 255-ci ayəsi, yəni ayətəl kürsi adı ilə məşhur olan Qurani-Kərimdən bir ayədir. O bir ayədir. Ki onu müsəlmanlar bəzi məxsus yerlərdə zikr edirlər ki başlanğıcı Allahu la ilaha illa huval hayyul qayyum. Bu Qurani-Kərimin ən əzəmətli ayəsidir. Çünki buna burada yalnız Allahın şanına təriflər deyilir. Allah Subhanahu taala əzəmətli olduğu e, insanlara çatdırılır. Və buna görə də bu ayə Qurani-Kərimin ən əzəmətli, ən fəzilətli ayəsi olaraq sünnədə keçmişdir. Nəzəyət ki, Ubey bin Kəab rəziyallahu anhu rivayet edir. Deyir, bir gün Allahun Rasulu sallallahu alayhi və sallam mənə dedi. Ya abal munzir, ətadri ayə ayətin min kitabillahi Mərcə أعظم Şam bilirsənmi Allahın kitabının ən əzəmətli ayəsi hansıdır? Qal. Qultu Allahu və rasuluhu a'lam. Dedim Allah və rasulu daha yaxşı bilər. O yenə bunu təkrarladı. 3 dəfə təkrarladı. Və sonra dedi o Allahü la ilaha illa huvel hayyul qayyum. O bu ayədir. Sonra o əlini mənim sinəmə vurub dedi: "Allah sənin elimini artırsın." Başqa versiyada İmam Müslimün gətirdiyi versiyadadırsa, o daha doğrusu bu İmam Müslimün rəvayət etdiyi versiyadır. Ubey bin Kəbdan. ve yine de Ubey bin Ka'b'den İmam Ahmed'in e, rivayet ettiği sahih sened ile olan versiyada ise o deyir Allah'ın Resulü ve lezi nefsi bi yedi inna leha lisanan ve şefetayn tuqaddisul melike inda saqil arş Canım elinde olan Allah'a and olsun. Ayetel Kursi'nin dodakları var, dili var. Bunun cefiyyətini Allah bilir bu nə deməkdir Onun dodaqları var dili vardır Arşın sakının dibində Arşın altında qalaraq Allahı Allahın şəhninə təriflər deyir Bu ayə olduqca azamətli ayədir Və Allahun Resulu sallallahu alayhi və sallam İbn Mace'nin rivayet ettiği hadiste buyurmuştur. İsmullahul Azam fi sure min el-Kur'an 3. Fil Bakara ve Ali İmran ve Taha. Allah'ın azametli adları Kur'an-ı Kerim'de 3 surededir. Ali İmran'da, Taha'da ve Bakara'da. Bakara'daki Ayetel Kürsü'de geçen Hayyul Kayyum. El Hayy el Kayyum. Bu Ali İmran'da da kesir. El Hayy ve el Kayyum bir de Taha'da Burada Allah'ın Resulü sallallahu aleyhi ve sellem Ayetül Kürsü'de geçen El Hayyul El Kayyum adların adlarının ismi Azam'dan olduğunu bildirmiştir. İsmi Azam'da Həman e, ism-i əzəm sözünün mənası ən əzəmətli ad. Deməli Allah Subhanahu taalanın ən əzəmətli adlarından ikisi bu adlardır. El-Hayy daim diri olan, El-Qayyum daim qaim olan, yəni iş başında olan. Bu ism-i əzəm sözü, eee, diqqətinizdə qalsın. Çünki İsmi Azam Allah Subhanahu Taala'nın bəzi adları vardır ki, o adların bilməklə zaman vaxtlar olub ki, insanlar böyük ilmi əldə etmişdirlər. Məsələn, Asəf bin Barkiya. Süleyman alayhissalamun yanında olan Asəfçi var idi. O taxtı bir göz qırpımında gətirir. Həmen Asəf İsmi Azamı bilirdi o ism-i azamdan istifadə edib Rəbbindən müəyyən yetkiləri alırdı. Müəyyən işləri bacarırdı. Bəli, ism-i azam e, böyük adlardır e, və o adların bəziləri bəzi insanlar onları e, bir usulla öyrənmişdirlər Allah Subhanahu taala tərəfindən. Bəli, deməli Bakara surəsində, Ayətul Kursi-də də bu iki ad keçir. Bu surət çox əzəmətlidir, dəyərlı müsəlmanlar. Onun e, bir tə, e, təfsirindəki tərcüməyə də məalına da baxsanız, çox gözəldir. Allahun Rasulu sallallahu alayhi və sallam buyurmuşdur ki: Kim hər namazın ardından ayətəl kürsini oxuyarsa, onunla cənnət arasında dünya durur. Yəni öldükdə cənnətdədir. Baxın bu ayə o qədər əzəmətlidir. Buna çox önəm vermək lazımdır. Hər namazdan sonra namazın zikirlərində bu ayəni etmək lazımdır. Ayətül Kürsini hər namazdan, yəni hər namaz deyil də işte 5 namazdan söhbət gedir. Fərz namazlarından söhbət gedir. Ki bunu etmek lazımdır. Ve sonra bu ayet-ül kürsünün e, yatarken olunan zikirlerden değil Abu Hureyre radıyallahu anhu e, buyurur ki Allah'ın Resulü sallallahu aleyhi ve sellem o bir gissedir. O gisseni biz kesen derslerde Danışmışız e, Zekatı ona tapşırılmıştı E, şeytan Celil Zachatdan oğurlasın. Abu Hüreyra onu tutur ve sonra o buna bunu öylədir. Deyir ki, "Bəs yatarkən e, bu zikri etsən mən sabaha qədər o adama yaxın gələ bilmərəm." Bəli, Allahın Resulü sallallahu alayhi ve sellem deyir ki, "Xebis düz deyir. Kim Ayetel Kürsini yatağına girdikdə oxusa, sabaha qədər şeytan ona heç bir zərər verə bilməz. Hədisi İmam Buxari rəvayət etmişdir. Hədis səhihdir. Deməli dəyərli müsəlmanlar, yatağına girdikdən sonra yatağında ayətül kürsəni oxu. Düzdür, başqa ayələr də vardır orada. Daha doğrusu surələr. Məsələn, eee Falaq İhlas, Falak, Nas sureleri, Ayetül Kursi ve ilahir. Başka zikirler vardır. Bu ayrı mevzudur. Ee, yani Ayetül Kursi hem de yatağda okunan zikirlerden ee, de. bu barada yine de Ubey bin Kab radıyallahu anhu da anhunun da rivayetleri vardır ki. E, Allah'ın Resulü sallallahu aleyhi ve sellem Səbah və axşam zikirlərində Ayətül Kürsənin oxunmasını tövsiyə etmişdir. Kim səbah, yəni səhər zikirlərində Ayətül Kürsəni oxuyarsa, axşama qədər Allah Subhanahu Taala onu şər qüvvədən qoruyar. Kim axşam Ayətül Kürsəni oxuyarsa, səhər səhərə qədər Allah Subhanahu Taala onu qoruyan mələkləri onu qoruyurlar. Deməli sən ayətül kursunu oxudunza o zaman ətrafında Allahın rəhmet mələklərindən peyda olur və onlar səni görünməyən qüvvədən qoruyurlar. Bəli dəyərli müsəlmanlar, ayətül kursunun fəziləti olduqca çoxdur. Elə bizə o yetər ki, hər namazın ardında onu desək bizim cənnət əhli cənnət əhlinindən olma ehtimalımız daha güclənir. Çünki bunu Allahun Resulu sallallahu alayhi və sallam buyurmuşdur. Bəli, beləliklə hər bir müsəlman ayətəl kürsini əzbər bilməli və o bir ayədən ibarətdir. Hətta onu namazda da Fatiha surəsindən sonra surə yerində demək olar. Baxmayaraq ki bir ayədir, bəli, demək olar. Çünki bir ayə vardır kiçik ayələr məsələn qul huvallahu ahad o da bir ayədir ayətül kürsi də bir ayədir ayətül kürsi böyük ayələrdəndir belə Allah subhan təala muvaffaq etsin hər kəs bu ayəni əzbərləsin və yatarkən desin sabah zikirlərində axşam zikirlərində həmin əmliyatla gün ərzində özünü ruqiyə edərkən başqasını ruqiyə edərkən şər və fitnədən qorunmaq üçün, şər qüvvədən qorunmaq üçün çox böyük silahlardandır. Və bir də bunu kim zikr edirsə bu ayəni təsəffür edirsəmmi o ayənin özü sənin fəzilətli ndilsin deyə arşın altında Allahı təqdis edir. Allahü təqdis edir ki Allahım məni oxuyanı şərəfləndir, izzətləndir, bağışla. Bəli, bir Bəl eləcə heç bir mömin ayətül kürsəni dilindən estiq etməsin günahsızdır. Vel ilmu inda Allahu taala va axiru da'wana en elhamdu lillahi rabbil alamin. Vessalamu <Sessizlik> aleykum ve rahmatullahi ve barakatuh.